Salam dostlar, bugün size Amerika'da koronavirüsle bağlı son vəziyyət haqqında danışmaq istəyirəm. İlk başdan deyim ki, Amerika'da uçuşların çoxu ləğv olunub. Koronavirüsle bağlı ölkə xarici və ölkə daxili bütün səyahətlər, bütün uçuşlar ləğv olunub. Bugündən etibarən virusa yoluxanların sayı, yəni aprel ayının 6-sına etibarən virusa yoluxanların sayı 367.461 nəfərdir ümumi Amerika üzrə. Ölənlərin sayı 10.910-dur, sağlanların sayı isə 19.522-dir. Mən hal-hazırda Kaliforniya, Los Angeles'da yaşayıram və bildiyimiz kimi ən çox Amerikada virusa yoluxanlar New York və New Jersey ştatlarındadır. New York'da da isə əsasən də New York City şəhərində yoluxublar. New York'da yoluxanların sayı 130.689-dur hazırki vəziyyətə görə. Yəni, New York'da vəziyyət o qədər acınacaqlıdır ki, hətta Central Park'da belə mobil hospitallar yaranıb. Və xəstəxanalar full doludur, yəni stadionları belə hospital edirlər. Otellər və bəzi binalar bağlanıb, yəni bildiyimiz Empire Tower-dan tutmuş bütün gəzə biləcəyimiz, gedə biləcəyimiz hər yer bağlıdır. New York təsəvvürünüzdə olan New York deyil, küçələr bomboşdur, ticarət mərkəzləri işləmir. Ümumiyyətlə, ticarət mərkəzləri Amerikada heç yerdə işləmir. Bildiyimiz kimi, yəni Azərbaycanlıların çoxu Amerikada, əsasən də New York'da yaşayanlar Azərbaycanlıların çoxu Uber və Lyft kimi və ya taksi xidməti kimi belə bir xidmətdə işləyirlər. Və bu hal-hazırda bu vəziyyət yəni, olduqca acınacaqlıdır və iş çox zəifdir. Yəni, mən artıq bir neçə nəfərdən məlumat almışam ki, demək olar ki, iş yoxdur. Turizm sahəsi dayanıb ilk öncə, biznes, yəni şirkətlərin çoxu bağlanıb, onlayn işləyənlərə də yəni səyahət hamısı önümüzdəki aylara reskecil olunub, yəni təxirə salınıb. Ona görə də heç yer işləmir demək olar ki. Amerikada vəziyyət o qədər acınacaqlıdır ki, hətta pensiyaya çıxmış həkimlər və bu sahədə çalışan digər işçilər belə öz işlərinə qayıdıblar və əl-ələ tutub hamı bir-birinə dəstək olub kömək edirlər bu virusa yoluxanlara, virusdan əziyyət çəkənlərə və həmçinin də elm adamları, yəni hətta pensiyaya çıxmışları belə qayıdıb bu virusa necə bir çarə taparıq deyə belə bir araşdırma aparırlar. Şəhər merləri və ştat qubernatorları bu vəziyyətlə bağlı maksimum dərəcədə əllərindən gələnləri eləməyə çalışırlar. Hətta açıqlamalarında demişdilər ki, istirsan deyə ki, bu vəziyyət düzələcək, amma önümüzdəki günlərdə artıq istirsan deyə gəlir və vəziyyət olduqca bərbada doğru gedir və artıq açıqlamalarında deyirlər ki, öz-özünə düzələcək vəziyyət. Mən özümdən danışım, biraz, yəni, mən ancaq evdən çölə iş üçün əsas məqsədim, işə gedib gəlirəm və bazarlıq üçün çıxıram. Başqa heç bir yerə, parka, nə bilim, arada okean sahilinə çıxıram, o da maksimum dərəcədə social, yəni, insanlardan məsafəni qorumaq şərti ilə və parklara və zaten ticarət mərkəzləri işləmir, maksimum dərəcədə uzaq olmağa çalışıram insanlardan. Çünki bilmirsən kim xəstəyi daşıyıcısıdır, kim deyil. Ona görə maksimum dərəcədə əlaqəni uzaq saxlayıram. Hətta heç bir yerə getmirəm, belə deyək. Marketlərə gəldikdə isə spirt və bu kimi dezinfeksiya məhsulları demək olar ki, tapılmır. Ərzaq çox asanlıqla tapılır. Bütün ərzaq məhsullarını tapmaq mümkündür. Spirt və yəni dediyim kimi təmizlik məhsulları və bu kimi dezinfeksiya məhsullarını almaq üçün gərək onlayn xidmətlərdən istifadə edək. Onlayn da xidmət, yəni məsələn Amazon'dan istifadə elədikdə bunlar bizi növbə şəklində çatdırırlar. Məsələn məndən əvvəl sifariş edənlər hamısı məhsulu aldıqdan sonra mənə çatdırır. Fərqi yoxdur. Depoya nə qədər yaxınam, yəni sifariş aldığım məhsul mənə nə qədər yaxın məsafədədir. Yenə də yəni növbə ilə satırlar. Restoranların hamısı bağlıdır demək olar ki. Açıq olan restoranların da çoxu drive-thru və pick-up kimi işləyir. Yəni gedib yeməyi sifariş edib gedib götürüb və ya maşınla gedib ala bilərik. Amma içəridə qəti şəkildə girib oturub yemək almaq ya yemək mümkün deyil. Əlincə mərkəzləri və mollar tamamilə bağlıdır. Şəhərə çıxmaq təbii ki, Azərbaycanda kimi SMS icazə ilə deyil. Hamı rahat şəkildə şəhərə çıxıb gəzə bilər. Həmçinin əlcək və maska taxmaq da məcburi deyil. İnsanlar da Azərbaycanda kimi yəni könüllü olaraq taxan, əlcək taxanları görmək mümkün deyil demək olar küçədə. Çox az insanlar görürəm ki, maska ilə, əlcək ilə gəzirlər. Yəni, mən hətta işdə də belə görmürəm ki, kimsə maska, əlcək taxsın. Bunlar bilər, amma mağazalara gedəndə bəzən görmək olur. Yəni, çoxluq olan insanlar
insanların çoxluq olduğu yerdə bəzən əlcəyli maskalı insanlar görmək mümkün. Rəqəmlər get-gedə çoxalır. Bunun üçün maksimum dərəcədə evdə oturmaq lazımdır. Evdə demişkən, Amerikada evdə yaşayanlar həddən artıq çoxdur. Yəni, bina şəraitində yaşayanlar ümumiyyətlə azlıq təşkil edir. Yəni, hündür mərtəbəli binalar, apartmanlar. Amma ev çox əsas əhalinin əksəriyyəti evdə yaşayır, yəni həyat evlərində. Bunun üçün də izolyasiya olunması biraz rahatdır. Amma yenə də maksimum dərəcədə evdən çıxmamağa çalışmaq lazımdır. Və TV şovlar, verilişlər artıq evlərdən çəkilməyə başlayır. Yəni, məşhur şovlar artıq evlərdən çəkilir. Bacardığım qədər evdən çıxmamağa çalışıram. Siz də çalışın, evdə oturun, evdən çıxmamağa çalışın. Təbii ki, başa düşürəm, vəziyyət hal-hazırda çox kritikdir. Yəni, evdə sıxılırsınız, amma bu müddət gəlib keçəcək. Bunun üçün maksimum dərəcədə özünüzü qoruyun, evdə oturmağa çalışın. Növbəti videom koronavirusun Amerika iqtisadiyyatına necə təsir etdiyi barəsində olacaq. Biraz araşdırma aparam və təhlil eləyib sizə bu barədə video çəkəcəm. Yenə də başa qayıdıram bundan əvvəlki videoya. Amma mən bu virusun Çin tərəfindən yayıldığına inananlardanam. Amma təbii ki, bu belə olmaya bilər. Sadəcə bu mənim şəxsi fikrimdir. İnanan da ola bilər, inanmayan da ola bilər. Sadəcə bizə düşən özümüzü qorumaq, maksimum dərəcədə evdə oturmaq, evdən çölə çıxmamalıdır və social distance deyirlər, social məsafəni qorumaq lazımdır ki, yoluxma ehtimalımız heç olmasa azalsın. Bu qədər, özünüzə yaxşı baxın. Növbəti videoda görüşənə dək. Sağ olun.